Sağlamlıq haqqında videolarımızın davamını istəyirsinizsə, kanalımıza abunə olmağı və videonu bəyənməyi sizdən xahiş edirik. Yay meyvələri görünüş və vitamin zənginliyi ilə hər süfrənin bəzəyidir. Meyvələr vücud üçün gərəkli karbohidrat, vitamin və mineralları olan qida qrupudur. Hər meyvənin vücuda faydaları mövcuddur. Qırmızı alça vücudun yenilənməsi üçün vacib olan meyvələrdəndir. Liflə zəngindir. Xüsusilə bağırsaq, süd vəzi, mədə xərçəngindən qoruyur. Ərik, qəbizlik bir çox insan həyat keyfiyyətinə aşağı salır. Bu problemin ən təbii üsullarından biri ərik yeməkdir. A, C, Y vitaminləri ilə zəngindir. Uşaqlarda görmə pozuntularının qarşısını alır. Ərik yeməklə katarakta, göz pozğunluqları, gecə körlüğü kimi problemlərin qarşısına keçə bilərsiniz. Qarpız arıqlamağa kömək edən əsas qidalardandır. Vücuddakı toksinləri atmağa kömək edir, ürək damar xəstəliklərindən qoruyur. Qarpızın tərkibində əzələ, sümük, ürək və damar sağlamlığı üçün dəyərli olan lipoken adlı maddə mövcuddur. Yemiş A, B, C vitaminləri ilə zəngindir. Tərkibində fol mövcuddur. Hamilə qalmaq istəyənlərə isə bu vacibdir. Aparılan araşdırmalara görə mütəmadi olaraq yemiş yiyən qadınların hamilə qalmaq ehtimalı daha çoxdur. Həmçinin hamilə qadınların 9 ayda bətində sağlam uşaq böyütməsinə dəstək olur. Vişnə İsti havalarda şikayət edilən ən çox problemlərdən biri vücudda yaranan şişkinliklərdir. Bunu vişnə ilə dəf edə bilərsiniz. Şəkəri az olan diabet xəstələri üçün bu meyvə şəfalıdır. Əncir Bağırsaqların fəaliyyəti üçün faydalı meyvələrdəndir. Qan şəkərini yüksəltdiyi üçün diqqətlə istifadə edilməlidir. Təbii antioksidantdır. Bir qara əncirdə 1 stəkan südün tərkibində olan qədər kalsium mövcuddur. Qan təzyiqini də tənzimləyir. Bu tip sağlamlıq haqqında videolarımızın davamını istəyirsinizsə, kanalımıza abunə olmağı və videonu bəyənməyi sizdən xahiş edirik.